Azərbaycanda son günlər ərzində müşahidə olunan koronavirus infeksiyası üzrə müsbət test hallarının 20% Rusiyadan gələnlər arasında olub. UKAZ-ın məlumatına görə, bunu Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiyi mətbuat konferansında Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev bildirib. Onun sözlərinə görə, karantina rejiminin uzadılması ilə bağlı zəruri tədbirlər görülür. Azərbaycan vətəndaşlarının Samur sərhəd keçid məntəqəsində toplanması və aidiyyatı dövlət qurumlarının işinə mane olacaq arzu olunmaz hallar baş verib. Xüsusi karantina rejimi nəticəsində xaricdən koronavirus xəstəliyinin ithal olunması halı azalıb və daxildə yoluxma hallarının aşkar edilməsi üçün resurslar artıb, deyə Hacıyev qeyd edib.